Bismillahirrahmanirrahim. Elhamdülillah. Vahdehu ve salatu ve selamu ala men la nebiyye ba'deh. Emma ba'd. Babun kavlullahi teala ve alallahi fetevekkelu in kuntum mu'minin. Nöbeti fesil kalbi emellerden tevekküldü. Müellif fəslin adını ayə ilə açır. Maide suresi 23. ayədə Allah təala buyurur. Yoxdur 24. ayədə budur. Fərqli gətirir. Wa alallahi fetevekkelu in kuntum mu'minin. Nədir? Allah'a deyir təvəkkül edin. Əgər möminsinizsə. Qala Abu Sa'adat, Abu Sa'adat İbn Əsir rahimehullah deyir ki, yuqal təvəkkələ bil əmri. Yəni bir işə öhdəlik götürdü. İzə damina əl-qiyamə bihi. Yəni təvəkkələ sözü, yəni bir şey öhdəliyinə almaq. İzə damina əl-qiyamə bihi. Əgər ona onu yerinə yetirməyə zamin durursa. Öhdəliyinə götürmək, yəni o işə zamin durmaq, onu yerinə yetirməyə. Və vakəltu əmri ilə fulan, lakin işimi falan kəsə tapşırmağım bu vakələdir. Var təvəkkələ bil əmr, yəni bu bir işi deyir öhdəliyinə götürmək. Bir də var vakələ əmran ilə fulan. Bir işi başqasına tapşırmaq. İzə iətəmət də iətəmət du aleyhi. Nə vaxt olur? Nə vaxt ki deyir ona eytimad edirəm. Yəni işi ona tapşırıram. Vakələ fulan fulanən izə istəkfəhu əmrahu siqətən bi kifayətihi. Və flankes flankesi deyir vakkələ vəkil seçdi. Yəni ona təvəkkül etdi. Nə vaxt ki, deyir, bütün işlərində ona etimad etdi. Onu etibarlı saydı. O, acizən ən qiyən bi əmri nəfsihi. Və yaxud, yəni, sadəcə öz acizliyindən həmin şeyi yerinə yetirməkdə işi tapşırdı ona. Bunlar hamısı təvəkkül sözünün mənalarındandır. وأراد المصنف رحمه الله بهذه الترجمة بالآية بيان أن التوكل فريضة يجب إخلاصه لله تعالى. لكن مؤلف يعني bu fəsildə təvəkküllə qəsdi, yəni ünvan ayəni gətirməkdə məqsədi odur ki, təvəkkül ibadət növüdür, qəlbi ibadətdir və vacib olan ibadətlərdəndir ki, onu ixlasla Allah'a yerinə yetirmək vacibdir. Çünki bu ayədə keçən təqdimul məmul yufidul hasra, yer değişmə, yəni qramatik fayda, yer değişmə, bəlağət faydasıdır. Yəni məmul olunan amillə yerini değişirsə, yəni önə keçir və yaxud arxaya keçirsə, buradakı misaldakı məsəl üçün aləllahi fətəvəkkəlu, əsli nədir? Təvəkkəlu aləllahidir, təvəkkül edin Allaha. Allaha təvəkkül edin mənası yalnız Allaha təvəkkül edin deməkdir. Yəni ərəb dilinin bəlağətinə görə. Ey və aləllahi fətəvəkkəlu lə alə qeyr. Yəni yalnız Allaha təvəkkül edin, başqasına yox. Yəni bu da onu bildirir ki, bu ibadət növüdür. Allah təala bununla xaslaşır. Fəhuvə min əcməi ənvail ibadə və əzəmihə. Sonra bunun özü İbadət növlərinin ən cəm edənidir və ən böyüyü əzəmətlisidir. Çünki özündə bir çox ibadətləri ihtiva edir, cəm edir. وَلَمَّ نَشَأَ عَنْهُ مِنْ لِمَا نَشَأَ يَنْشَأُ عَنْهُ مِنَ الْعَمَلِ صَالِحَ Çünki ondan salih əməllər irəl gəlir. فَإِنَّهُ اِذَا اِعْتَمَدَ عَلَى اللَّهِ بِجَمِيعِ اُمُورِهِ الدِّينِيَّ وَدُنْيَوِيَّ دون كل ما سواه صح إخلاصه ومعاملته مع الله تعالى. Çünki əgər deyir Allah'a deyir bütün dini və dünyəvi işlərində etimad edərsə, bağlanarsa, yəni yalnız ona o işdə heç bir şərik qoşmadan onun yəni Allahla ixlası və müamiləsi də deyir səhih olar, doğru olar. Və huvə min əzəmi mənazil. Bu budur, yəni qulundur, əndir, əzəmətlidir,
mertəbələrindəndir. İyyəkə nəbudu və iyyəkə nəstəyin mövzusunda. Yalnız Allah'a ibadət edirik, yalnız Allah'dan yardım dilirik mövzusunda. Fələ yəhsülü kəməli təvhid bi ənvaihi əs-sələsə illə bi kəməli təvəkkülü aləllahi. Və necə ki, dedir, üç növ təvhidindir kamilliyi, təvəkkülündir kamilliyi hasil olmamışdır. Allah'a deyir, təvəkkül kamil şəkildə hasil olmamışdır. Bu üç növ təvhid dedir, kamilləşməz. Necə ki, İyyəkə nəbudu deyəndə qəst edirik, yəni təvhidi. İyyəkə nəstəyində isə qəst edirik nəyi? Təvəkkülü. Yalnız Allaha ibadət edirik, yəni təvhidi yalnız Allaha edirik və həmçində, yəni təvəkkül də yalnız Allaha. Kəmi fi həzil əyə, necə ki, bu ayədə keçir və necə ki, digər ayələrdə Yunus surəsi 84-cü ayədə İn kuntum əməntum billəhi fə aleyhi təvəkkəlu in kuntum muslimin. Əgər həqiqətən də Allaha iman etmişsinizsə, onda bir Allaha təvəkkül edin, əgər həqiqətdə müsəlmansınızsa. Və qovluhu, yəni burada həm imanı, həm İslamı bağladı şərt olaraq təvəkkülə. Və qovluhu, Rabbul məşriqi vəl məğribi lə iləh illə huvə fəttəxizhu vəkilə. Və digər ayədə Allah təala buyurur, şərqin də qərbin də Rəbbi odur, ondan başqa haqq ilah yoxdur. Odur ki, onu özvə vəkil seç, yəni ona eytimad et, təvəkkül et. Əl-əyyət fi əmri bihi kəsir ciddən və təvəkkülə əmir ayələri həddindən artıq çoxdur və həmçinin İmam Əhməd deyir ki, təvəkkül, bəyax dediyimiz kimi, qəlbin əməlidir. Və qalə İbn-i Qeyyim rahiməhullah fi mənəl əyyə əl-mütərəccəm bihə və İbn-i Qeyyim rahiməhullah, yəni müəllif ünvanda gətirdiyi, yəni fəslin ünvanında gətirdiyi ayə barəsində buyurur. Fəcə'lə təvəkkül ələllahi şərtan fil imani fədəllə ələ intifəil imani əndə intifəihi. Və deyir, Allah təala deyir, Allaha təvəkkül etməyi imanda şərt qoydu. Əgər möminsinizsə, Allaha təvəkkül edin. Şərt qoydu. Bu dəlat edir ona ki, təvəkkülün olmaması imanın olmamasıdır. Yəni, nə cürünə bağlıdır yəni ona, yəni şərt olaraq, yəni bu şərt olmasa, onun məşrutu da, yəni imanı da yoxdur. Və fil əyətül uxra və digər ayədə Allah təala buyurur, Qalə Musə yəqom, in kuntum əməntum billəhi, fə aleyhi təvəkkəlu in kuntum muslimin. Necə ki, biraz öncə keçdi bu ayə, Musa əleyhissalam öz qövmünə deyir, əgər həqiqətən Allaha iman etmişsinizsə, onda deyir, Allaha təvəkkül edin, həqiqətən müsəlmansınızsa əgər. Fəcələ dəlilə sıhhətil İsləmi ət-təvəkkül. İslamın hətta səhihliyini belə təvəkkülə bağladı, deyir. Yəni, iman və İslam hər ikisinin yəni ki, səhihliyi bağlıdır. Nəyə? Təvəkkülün olmasına. Və kulləmə qəviyə imən əl-əbd kənət təvəkkülühü əqva. Və imanın güclü olduğu zaman mömündə, qulda təvəkkülü də daha güclü olur. Və izə dəuf əl-iymən, dəuf təvəkkül. İman düşdükdə, zəiflədikdə, təvəkkül də zəifləyir. Və izə kənə təvəkkül dəifən, kənə dəlilən alə dəfil iyməni və ləbud. Və əgər insanın təvəkkülüdür, zəifdirsə, bu dir nəyə dəlat edir? İnsanın imanının zəif olmasına dəlat edir. Və Allah təalə yəcmiu beynə təvəkkülü və ibədə. Və Allah təala deyir, daimə ayələrdə, bir çox ayələrdə, cəm edir təvəkkülü ibadətlə, cəm edir təvəkkülü imanla, cəm edir təvəkkülü təqvayla, cəm edir təvəkkülü İslamla və cəm edir təvəkkülü hidayətlə. Yəni, gör neçə məsələlərlə, məqamlarla Allah təala yəni təvəkkülü cəm edir. Fəzahərə ənə təvəkkülə əsl li cəmi məqamət ili iməni və lihsən və li cəmi əməl il İsləm. Və bununla aşkar olur ki, təvəkkül əsildir. Üsuldur, bir növrədir, bütün iman və ihsan məqamları üçün və eləcə də İslam əməlləri üçün, bütün İslam əməlləri üçün. Yəni, İslam, iman, ihsan, hamısına daxildir nə? Təvəkkül. Və ənə mənzilətəhu minhə kəmənzilətil cəsədi min ras.
Ve necə ki deyir, bu işlerde deyir, onun deyir, məqamı, cəsəddəki olan başın məqamı kimidir. Fəkəmə lə yəqumu rəsu illə aləl bədəni, fəkəzəlikə lə yəqumu l-iymən və məqamətuhu və əməlihu illə alə səqi ət-təvəkkül. Ve necə ki deyir, baş deyir, bədənsizdir olmaz, yalnız bədən üzərində olmalıdır. Ve eləcə də deyir, imandır öz məqamları ilə və əməlləri ilə yalnızdır təvəkkül gövdəsi üzərində olmalıdır. Və qalə Şeyhül İslam rahimehullah təala və Şeyhül İslam rahimehullah təala deyir bu haqqda: "Və mə rəcə əhədun məxluqan və la təvəkkələ əleyhi illə xabə zannuhu fihi." Bir kəs deyir məxluqa ümid edib ona təvəkkül edərsə, mütləq onun zənni deyir boşa çıxar. "Fə innəhu müşrik" və bununla deyir odir müşrik olar. Çünki Allah təala buyurur: "Və mən yüşrik billahi fəkəənnəmə xarra minəs-səmâi فَتَخْتَفُهُ الطَّيْرُ اَوْ تَحْفِ بِهِ الرِّيحُ فِي مَكَانٍ سَحِيقٍ" Kim Allah'a şerik koşarsa, sanki deyir, semadan atılmış kimidir və onu deyir, quşlar deyir, tutub aparar və yaxud, yəni küləh onu uzaq bir məkana soğurar. Yəni boş bir, puş bir, yəni arzularla. Yəni Allah'a şirk koşan, yəni o şirki onu həmişə, yəni neyniyər? Yəni ən ehtiyaclı halda, yəni onu xilas etməz. Qalə şərh rahimehullah taala: "Qultu lakin at-tawakkul ala Allah qisman." Və şərhçi deyir ki, rahimehullah, yəni qəsd edir Süleyman ibn Abdullahı, Əli şeyxi nəvəsini. Lakin təvəkkülü ələ qismən. Təvəkkül deyir, iki qismdir. Allaha təvəkkül iki qismdir. Əhəduhumə ət-təvəkkül fil umuri ləti lə yəqdiru illəllah. Kəlləzine yətəvəkkəluna ələl əmvat və təvəqid fil rəcə mətalibihim min nasrin o hifsin o rizqin o şəfəətin fəhəzə şirkun əkbər. Birinci təvəkkül Allaha aid olan birinci təvəkkül. Allah yalnız qadir olan şeylərdir və onu deyir, necə ki, təvəkkül edirlər, deyir, qəbirpərəstlər, ölülərə, tağutlara, onlardan öz istəklərini umaraq, yardım mı, hifz mi, ruzu mu və yaxud şəfayət mi, bunlar hamısı Allahdan qeyrisinə yönəlirsə, böyük şirkdir. İkinci, ət-təvəkkül fil əsbəbi əl-zahira, aşkardır səbəblərdə olan təvəkkül, Kəmən yətəvəkkəlu alə əmirin əv sultanin fimə əqdərəhullahu ta'ala aleyh min rizqin. O dəf'i əzə və nəhvi zəlik. Fəhüvə nəv-u şirki əsqar. İkinci növ deyir, yəni, aşkardır səbəblərdə təvəkkül etmək. Misal üçün, əmirə, başçıya, güc sahibinə təvəkkül etmək. Allah təala onun əli ilə ruzu yazmasına. Yəni Allah təala bunun əli ilə ruzu yazıb, sən də o ruzuda ona təvəkkül edirsən. Yox, əziyyəti dəf etməkdə ona bağlanırsan, sarılırsan və bu kimi şeylər, bu yəni kiçik şirkdir və yox, bəzi alimlər deyir, gizli şirkdir. Necə ki, məsələn, yəni hər hansı bir kariyera iş quran bağlanıb o işinə və onu itirəndə sanki yəni dünya bunun üçün bitdi. Çünki onu o səbəbi, ruzu səbəbini özü üçün təvəkkül yeri edib. Və bu hamısı nədir? Kiçik şirkdir. Və vəkalətül əl-cəizə və üçüncü növ təvəkkül, hansı ki, Allaha təvəkkülə aid deyil. Yəni, insan bir-birinə hansısa bir işi etibar edir, etibarnamə ilə, vəkilliklə. Ona, yəni, ona da təvəkkül deyilir və yaxud vəkələ deyilir, vəkillik. Çünki kök eynidir, təvəkkül, vəkələ. Hiyə təvkilül insən il insən, bir insanı digər insana bir işin tapşırması, fi-fi'li mə yəqdiru aleyh niyəbətə anhu. Onun yerinə hansısa bir, yəni gücü çatan bir işi yerinə yetirmək. Ləkin leysə ləhu ən yətəmidə aleyh fi husul mə vukilə fihi, lakin eytimad etmədən ona hansısa bir, yəni tapşırılan işdə. Yəni onu sadəcə bir səbəb götürərək. Yəni burada iki məqam var. Təvəkkül, yəni ibadətdir.
və gərəkdirir səbəbləri. Və səbəblər də, yəni, dini və dünyavi olur. Səbəblər də bəzən məzun olur, izin verilən və bəzən də məmur olur, əmr olunan. İzin verilən bu mübah səbəblərdir. Əmr olunansa vacib və müstəhəblərdir. Və təvəkkül, yəni, bu səbəbləri yerinə yetirməklə hasil olur və səbəbdir, insan səbəbləri gücləndirdikcə, ona eytimadını artırdıqca təvəkkülündən azalır və həmçinin təvəkkülü əgər səbəbsiz tutursa, onda da yəni acizlik çoxalır. Lakin leysa lahu an ya'tamida alayhi fi sulbuhu bal yatawakkalu ala Allah fi taysir amrihi allazi yatlubuhu o naibu. Yəni bir sözlə həmin üçüncü növ hansı ki vəkillikdir, deyir, o işdə deyir etimad etmir ona, əksinə deyir Allah'a etimad edir, Allah'a təvəkkül edir. Yəni o işin asanlaşması üçün, yəni işi tapşırıb kiməsə etibarnamə yoxsa etibar edib kiməsə Lakin ona eytimad etmir, neynir? Allaha təvəkkül edir o işin asanlaşması üçün, hansı ki onun əvəzçisi onun yerinə yetirir, onun üçün yerinə yetirir. Və zəlik min cümlətil əsbəb, bu da deyən çünki səbəblər cümləsindəndir, hansı ki onu yerinə yetirmək, o səbəbləri yerinə yetirmək icazəlidir. Və lə yətəmidu aleyhə, bəl yətəmidu aləl musəbbəbi əlləzi əvcədə səbəbə vəl musəbbəbə. Yəni, demək, vəkilin özünə eytimad etmir, eytimad edir səbəb gətirəni, yəni Allahı, hansı ki, deyir, səbəbləri nəticələrə bağlayıb Allah təala yəni. Və sonra müəllif Ənfəl surəsi ikinci ayəsini gətirir. İnnəməl müminunə ləzīnə izə zükirəlləh vəcilət qulubuhum və izə tuliyyət aleyhim əyətihi zədəthum imanun və alə rabbihim yətəvəkkəlun. Müminlər yalnız o kəslərdir ki, hansılar ki, Allah zikir olunanda qəlbləri tir-tir əsər və onlara Allahın ayətləri oxunanda onların imanları artar və rəblərinə öz Rəbbinə təvəkkül edərlər. Burada bir neçə məqam zikr olunur ibadətdən. Və qal İbn Əbbas fil ayə, İbn Əbbas bu ayənin təfsirində deyir, Əl-münafiqun lə yədxul fi qulubihim şey min zikrilləhi. Münafiqlərin deyir qəlbinə, Allah zikrindən heç bir şey daxil deyil, daxil olmur, fərzləri yerinə yetirəndə. Və lə yu'minunu bi şey min əyyətilləhi, nə də ki, deyir, Allahın ayətlərinin heç birisinə iman etmirlər, nə də ki, deyir, Allaha deyir, təvəkkül etmirlər. Və lə yusallun izzə qabu, təklikdə qalanda, deyir, namaz qılmazlar. Və lə yuəddunə zəkətə əmvalihim, nə də ki, deyir, yəni, boş buraxılsalar, mallarının zəkətini, deyir, ödəməzlər. Fə əxbərəllahu ənəhum leysu bi müminin. Və ona görə də Allah təala xəbər verir ki, həqiqətdədir, onlar mömin deyillər, həqiqətən möminlər yalnız bu vəsfə malik olanlardır. Sonra deyir, möminləri vəsf edir, deyir ki, möminlər yalnız Allah zikr olunanda qəlbləri tir-tir əsənlərdir və fərzləri yerinə yetirərlər. Yəni, bunu İbn Cərir Tabari, İbn Əbi Hətim, İbn Abbasdan yəni, təfsir kimi gətirir. وَوَجَلُ الْقَلْبِ مِنَ اللَّهِ يَسْتَزِمُ الْقِيَامَ بِفِعْلِ مَا أَمَرَ بِهِ وَتَرْكَ مَا نَحَ عَنْهُ Və qəlbin titrəməsi Allahdan qorxaraq gərəkdirir nəyi? Allahın əmrlərini yerinə yetirməyi və onun qadağalarını tərk etməyi. Çünki qorxu, qəlb titriyirsə, mütləqdir ki, əmrlərini yerinə yetirsin və qadağalarından çəkinsin. Və ona görə də müfəssir lərdən biri Suddi deyir ki, əlləzinə izə zukirəllah vəcilət qulubuhum o kəslər, yəni möminlər hansılar ki, deyir, Allah zikr olunanda qəlbləri tir-tir əsər, o deyir, yəni o kişidir ki, zülm etmək istəyə və yaxud hansısa bir asilik niyyətinə düşər, Allah xatırlananda deyəndə ki, ona ittəq illə, Allahdan qorx, yəcəl qəlbə. Qəlbi deyir, yəni qorxudan əsər.
Bunu deyir, yəni İbn Əbi Şeybə, İbn Cərir Ət-Tabari rahimehullah rivayet etmişdi. Bu təfsirçinin bu sözünü. O qoluhu izə tuliyyət aleyhim ayətuhu zədəthum imanən. Və onlara Allahın ayetleri oxunanda onların imanı artar. Bu ikinci, yəni möminin ikinci vəsfidir, fərqidir həqiqi möminin. Birinci, yəni qəlbin tir-tir əsməsi Allah zikr olunanda, Allahla onu qorxudanda. İkincisi, Allahın ayetleri oxunanda onun imanı artar. İbrət alar oradan. İstədəllə sahəbə radiyallahu anhum və təbiunu və mən təbiəhum min əhli sünnəti bi həzil əyə və nəzairihə alə ziyadətil imani və nüqsanihi. Sahabeler, tabinler, onlara yani tabi olan ve ümumen ehli sunna bu ve bu kimi ayeleri imanın artıp azalmasına delil olarak getirirler. Qale Umeyr ibn Habib es-Sahabi, Umeyr ibn Habib es-Sahabi rahimahullah deyir, innel imani yezid ve yankus. İman artır ve azalır. Fekile lehu ve ma ziyadatuhu ve nuksanuhu ve soruşurlar ki biz artması ve azalması nedir? Deyir ki, izə zukkirnallah və xəşeynəhu fəzəlikə ziyadətuhu. Allah bizə xatırlandığı zaman, biz qorxuruqsa, bu deyir onun artmasıdır. Və izə qafəlnə və nəsinə və dəyyə'nə fəzəlikə nüqsanuhu. Və əgər qəflətə düşüb, unuduruq və zay ediriksə əməlləri, bu deyir onun deyir naqis deyidir. Bunu İbn Səd rivayet etmişdir. وقال مجاهد الإيمان يزيد وينقص وهو قول وعمل رواه ابن أبي حاتم. Həmçinin Mücahid rahimehullah deyir iman artır və azalır və o deyir söz və əməldən ibarətdir. Bunu İbn Əbu Hatim rivayet etmişdi. وحكى الإجماع على ذلك الشافعي وأحمد وأبو عبيد وغيرهم رحمهم الله تعالى. Və alimlərdən bir çoxu bu məsələyə icma gətirib, onlardan biri Şafii, Əhməd, Əbu Ubeyd və qeyriləridir, rahiməhumullah. Və üçüncü xislət, möminlərin üçüncü xisləti, və alə rabbihim yətəvəkkəlun, Rəbbinə təvəkkül edərlər. Ey yətəmidunu aleyhi bi qulubihim, mufavvidini ileyhi umurahum, fələ yərcuna sivah, və lə yəqsuduna illə iyyəh, və lə yərqabuna illə ileyh. Yəni, eytimad edərlər qəlbləri ilə ona, İşlərinin hamısını ona bıraxarlar, tapşırarlar və ondan başqasına ümid etməzlər və ondan başqasını qəsd edib ona bağlanmazlar. Ya'lamuna enne ma sha'a kana və men lam yasha lam yakun. Və bilərlər ki, o nə istəyərsə, o baş verər yalnız və nəyi ki istəməzsə, o baş verməz. Və ennehu al-mutasarrifu fil mulki vahdahu vel-ma'bud vahdahu la sharika lehu. Və bilərlər ki, öz mülkündə yalnız odur idarəçi, yalnız odur idarə edən və yalnız odur məbud olan təkcə, yəni ona ibadət olunan, ona heç bir şərik qoşulmayan. Yəni, bunlar hamısı nədir? Yəni, bilərək ki, bütün hər şeyi idarə edən Allahdır, ruzu verən Allahdır, insan yalnız ona təvəkkül edir bu işdə. Yəni, yardım edən, nasır edən, zəfər verən. Və fil əyə vassul müminin həqqan desələsi məqamət mi məqamətil ihsən. Və həqiqi möminləri Allah Taala bu ayədə üç vəsflə vəsf edir. O da deyir, ihsanın deyir, məqamlarıdır, mərtəbələridir. İhsan mərtəbələri, yəni bundan ibarətdir. Xauf və ziyadətil iman və təvəkkül aləllahi vəhdəhu. Birincisi, yəni qorxu, xauf. İkinci, imanın artması və üçüncü də Allah'a, yalnız Allah'a təvəkkül etməsi. Və həzil məqamət təqtədi kəməlil iman və xusul əməlihi əlbətinə və zahirə. Və bu dür məqamlar, deyir, gərəkdirir imanın kamilliyini və aşkərdə və, aşkərdə və batində əməllərin yerini yetirməsini. Bunun misalı namazdır. Fəmən əqamə sələ, kim namazı haqqı ilə yerinə yetirərsə və həfəzə aleyhə və onu qoruyarsa və həmçinin zəkatı deyir, yerinə yetirərsə Allah Taala ona buyurduğu kimi bu deyir, gərəkdirər bu əməl
bime yektiru aleyhi minel vacibet ve terk-i cemil muharramat. Gücü çatdığı bütün vacibləri yerinə yetirmək və bütün haramları da tərk etməyi gərəkdirər. Necə ki Allah təala buyurur. Yəni o yəni ihsan məqamında olan üç şey gərəkdirir bu əməlin güclü yerinə yetirilməsini və nəticədə də o əməl bütün vacibləri dalıcan gərəkdirir və bütün yəni haramları tərk etməyi vadar edir. Necə ki Allah təala buyurur, "İnna salata tənha anil fəhşai vel münker." Necə ki Allah təala buyurur, namaz deyir, fahiş və münker işlərdən çəkindirər. "Vel zikrullahi ekber." Allahın zikri isə daha ucadır, daha böyükdür. Qauluhu və növbəti ayə müəllif gətirdiyi təvəkkül barəsində "Ya eyyuhan nebi hasbukallahu ve men ittabaka minel mu'minin." Ey, bu da Enfel suresinin axırlarında 64-cü ayəsidir. Allah təala buyurur, ey Peyğəmbər, sənə Allah yetərlidir və sənə tabi olanlara da, möminlərdən, onlara da yetərlidir. Yəni, həsb və, yəni, həsb nədir? Yetərli olması. Qal ibn-i Qeyyim rahiməhullah, ey Allahu vahdəkə kəfikə və kəfi ətbəək. Yəni, Allah, təkcə Allah deyir sənə, bəs edir və sənə tabi olanlara da bəs edir. Fələ təhtəcuna məhu ilə əhəd və onunla bərabər heç kəsə ehtiyacınız yoxdur. Və həzə ixtiyaru Şeyxülislam İbn Teymiyyə rahiməhullah və həmçinin deyir, Şeyxülislam İbn Teymiyyə rahiməhullahın yəni seçdiyi, yəni rəydir və deyir ki, və qilə əlmənə və başqa təfsir, yəni bu ayı başqa cür təfsir deyilib ki, həsbukallahu, həsbuka əlmü'minun, sənədir Allah yetər və həmçinin sənə möminlər yetər. Lakin bunu ilə, bu cür təfsirlə İbn Qeyyim razılaşmır, Şeyxülislam razılaşmır, deyir ki, bu deyir, yəni sırfdir, xatadır bu cür təfsir etmək. Yəni, sənə Allah yetərlidir və sənə möminlər yetərlidir. Çünki həsb sözü ancaq Allaha işlənir. Möminlər yetərlidir deyilməsi xatadır, deyir. Lə yəcuzu həmlül ayə aleyhi və ona görə də ayəyə bu cür yozun vermək deyir, icazəli deyil. Fəinnəl həsbə vəl kifayətə lilləhi vəhdəhu kəttəvəkkül və təqvə vəl ibədə. Çünki həsb də, kifayə də yalnız Allaha aiddir. Necə ki, təqva, təvəkkül, ibadət yalnız Allaha aiddir. Və ona görə də Allah təala buyurur. Vən yuridu ən yəxtəukə fəinnə həsbəkə Allah. Huvəlləzi yüeyyiduka binəsrihi və bilmü'minin. Və əgər onlar sənə qarşı hilə işlətmək istəsələr, ondadır Allah sənə yetərlidir. Huvə əlləzi əyyədəkə. O kəsdir ki, sənə yardım edir binəsrihi. Yəni, səni gücləndirir öz yardımı ilə və möminlərlə. Yəni, burada deyir, yəni, Allah təala iki şey zikr edir, yəni hiləyə qarşı. Biri odur ki, Allahın yetərli olması, ikinci odur ki, Allahın kömək etməsi. Və deyir, yetərli olmasını ancaq özünə aid etdi, kömək isə həm özü, həm də ki, dir möminlərə bağladı. Və fərraqə beynəl həsbi və təyyid. Və ona görə deyir, həsblə deyir, təyyid arasında deyir, fərq etdi. Təyyid nədir? Gücləndirmək. Həsb nədir? Kifayət etmək. Yetərli olmaq. Yəni, yetərli olmaq aid etdi ancaq özünə. Təyyid isə, gücləndirmək isə, dedi ki, öz köməyinlə və möminlərlə gücləndirir. Aydındır. Fəcəələ həsbə ləhu vəhdəhu və cəələ təyyidə ləhu bi nəsrihi və bi ibədihi. Həsbidir, yalnız özünədir aid etdi, yəni yetərli olmasını. Təyyidi isə, yəni gücləndirmənin isə öz yardımına və qullarının yardımına bağladı. Fəəsnə alə əhli təvhid min ibədihi heysu əfraduhu bil həsb. Həmçinindir, təvhid əhlinədir, təriflər edir qullarından təvhid əhlinə. Təriflər edir, nə zaman ki onlar deyir, Allahı deyir, həsblə təkləşdirirlər. Yəni, yetərli olması ilə təkləşdirirlər. Və Allah təala buyurur, Əlləzinə qalə ləhumun nəsu innən nəsə qatə cəməu ləkum fəxşəvhum fəzədəhum imanən və qalu həsbunəllah və ni'məl vəkil. Əlləzinə qalə ləhumun nəs.
O kestler, insanlar onlara dediği zaman ki, cemaat size karşı ordu toplayıp onlardan korkun. Fezâdehum imânen, onların yalnız imanı artar bu işte. Ve gâlu, ve diyerler ki, hasbunallah, Allah bize yeterlidir ve o ne güzel himayedardır. Ve lem yekûlu hasbunallah ve rasûluhu, ve demediler ki, Allah ve dir Resulü yeterlidir bize. Dediler ki, Allah yeterlidir bize. Ve nezir hâze gâuluhu subhânehu, ve buna benzer Allah Teala'nın diğer ayesidir. Hansında ki Allah Teala buyurur ve qalu hasbunallah seyutinallahu min fadlihi ve rasuluhu inna ilallahi ragibun. Allah Teala buyurur ki ve qalu, müminler diyenler, Allah bize yeterlidir, seyutinallah, Allah öz faziletinden, lütfünden bize verecek ve resulü da verecek. Yani vermekte müşterek etti özünü ve resulünü. Ama yeterli olmasında yalnız özünü dedi. İnne ilallahi rahibun. Çünkü biz Allah'a ümid edirik. Feteemmel keyfe ce'alel el-i'ta'e lillahi ve'r-rasul. Ve dir, düşündür, bak gör ki nece dir, yani vermek meselesine gelende onu dir hem özüne hem resuluna bağladı. Ve ce'alel hasbe lehu vahdehu. Lakin hasbi yalnız özüne bağladı. Yani yeterli olmasını yalnız özüne bağladı. Ve demedi ki ve qalu hasbunallahu ve rasuluhu. Demedi, bize Allah ve Resulü yeterlidir. Belce'lehu halisen hakkahu. Eksine yani halis öz hakkı etti bunu. Yani Allah'ın hakkı etti bunu. Keme gale inne ilallahi rahibun. Nece ki biz yalnız Allah'a ümit edirik. Yani ümit kimi? Yalnız Allah'a. Fece'le rağbe ileyhi vahdahu. Hemçinin rağbede yani ümit de yalnız Allah'a serf olundu. Keme gale teala ve le rabbike fergab. Ve necə ki Allah Teala digər ayədə buyurur, yəni ümid barəsində, rağbə barəsində yalnız deyir, Rəbbivədir, ümid et. Fərraqbə və təvəkkül və inəbə və həsb lilləhi vəhdəhu. Çünki deyir, rağbədə, təvəkküldə, inəbə, yəni Allaha dönmək, tövbə etmək və həsbdə Allahın yetərli olması yalnız Allaha aiddir. Allahdan qeyrisinə sərf etmək olmaz. Kəmə ənnəl ibadətə. Necə ki həmçinin deyir, ibadət də, təqva da, səcdə də, nəzir də, and içmə də yalnız Allaha aiddir. Yəni bura qədər İbn Qeyyimin sözü bitir. Wa bi haza yatabayyanu mutabaqatul ayya li tercüme. Və bununla deyir, yəni bu gətirdiyi müəllif gətirdiyi bu ayə mövzuya deyir uyğunlaşır. Yəni mövzunun fəslin ünvanına uyğunlaşır. Fizekan huvel kafi li abdihi vecib an la yetevekkale ila illa alayhi. Ve eğer Allah Teala öz kuluna yeterlidirse onda vacibdir ki tevekkülü yalnız ona etsin. Ve meta iltefete li qalbihi ila siwahu vekalehu Allahu ila ma men iltefete ileyhi. Ve ne vakit deyir, yani kalbiyle yönelirse Allah'tan gayrisine Allah deyir onu öz yöneldiğine de deyir, bağlayar. Kəmi fi hədis, necə ki hədisdə keçmişdik, yəni qabaqdakı keçən bablarda mən təəlləqə şeyən vukilə iləyik. Kim bir şeyə bağlanarsa ona tapışırlar. Sonra müəllif növbəti dəlil gətirir Talaq surəsində. Talaq surəsi 3-cü ayədən və mən yetəvəkkülə iləllahi fəhu həsbuh. Kim Allah'a tevekkül ederse ona yeterlidir. Qal İbn-i Qeyyim rahimahullah ve gayruhu. İbn-i Qeyyim rahimahullah ve gayrilər deyir ki, hasbuhu ey kafihi. Yeterlidir, yani ona bes edir. Ödüyür yani. Ve men, nedir bu sözde? Ve men kənallah kafihi ve vaqihi fələ mətmə'a fihi li aduvihi. Ve kimədir Allah deyir, yeterlidirsə, onu qoruyandırsa, onu ödüyəndirsə, heç bir düşmən deyir, yəni ona bir ümid edə bilməz ona qarşı. Və lə yadurruhu illə əzən lə buddə minhu və ona zərər vermədən yalnız əziyyət verə bilər. O da mütləq olmalıdır, yəni əziyyət sözlə olur. Lakin zərər isə daha genişdir, daha yəni təhlükəlidir. Və əziyyət də nədir? Bənzir isti olmasına, məsəl üçün insana isti olur, soyuq olur. Aclıq tutur, susuzluq tutur. Yəni, bunlar hamısı nədir? Əziyyətdir. Və
Və o da deyir, zərər verə bilməz deyir. Allah Taala əgər öz quluna yetərlidirsə, yəni düşmən ona zərər verə bilməz. Yalnız bu cürünə, yəni isti, soyuq, aclıq, susuzluq kimi, yəni əziyyətlər verə bilər. Yəni ona bənzər bir şeylər verə bilər. O amma an yadurruhu bima yablughu bihi muradahu minhu fela yakunu abadan. Lakin zərər versin, yəni öz məqsədinə çatsın, budur heç vaxtdır baş verməz, əgər Allah ona yetərlidirsə. والفرق بين الأذى الذي هو في ظاهر إيذاء وفي الحقيقة إحسان وإضرار بنفسه. Yəni fərq ikisinin arasında aydındır. Hansı ki, deyir, əziyyət verməkdir, bu zahirdə deyir. Əziyyət olsa da həqiqətdə deyir, onun üçün yaxşılıqdır və zərər vermək istəyən üçün zərərdir. Yəni zərər vermək istəyən üçün zərərdir. Zərər vermək istədiyi kəsə isə yaxşılıqdır həqiqətdə, baxmayaraq ki, əziyyətdir. Və beynə darar, yəni bununla zərərin arasındakı fərqə bax, hansı ki zərər deyir, yalnız deyir, acığın çıxmaqdır deyir. Ona deyir, yəni Allah əgər bir quluna yetərlidirsə, düşməni ondan acığın çıxa bilməz, yalnız zərər verər ki, əziyyət verər ki, o da deyir, yəni həqiqətdə deyir, onun üçün yaxşılıqdır, əziyyət vermək istəyən üçün isə zərərdir. Və qalə bəadu sələf, Necə ki, sələflərdən bəzilər deyir, Cəlallah li kulli əməlin cəzəən min nəfsihi, Allah Taala deyir, hər bir əmələ ona uyğun mükafat təyin edib, və cəalə cəzəə təvəkkül aleyhi nəfsə kifayətihi. Yəni, Allah Taala hər bir şeyə hələ bir ki, mükafat təyin edir, lakin təvəkkülündür mükafatı Allahın özünün yetərli olmasıdır. Yəni, Allahın özünə aid olan bir şeydir. Fəqalə, yəni Allahın özüdür cəzası. Yəni, cəza da orada mükafat mənasında. O mən yətəvəkkülü ələllah fəhu həsbuhu. Necə ki, Allah Taala buyurur, kim Allaha təvəkkül edərsə, Allah deyir, özü ona yetərlidir. Fələm yəqul fələhu kəzə və kəzə və demədi ki, onun üçün filan şey olar, filan şey olar mükafat olaraq. Necə ki, digər əməllərdə bu belədir. Bəlcəələ nəfsəhu subhanahu kəfi abdəhu əl-mütəvəkkəl aleyhi və həsbuhu və vaqihi. Və Allah Taala deyir, özüdür onun üçün deyir, yetərli olar, onun yəni, problemini özü ödəyər və onu deyir, yəni, qoruyar. Fələu təvəkkəl əl-abd ələlləhi haqqa təvəkkülihi və kədəthu səməvatı vəl-ard və mən fihinnə ləcəələlləhu ləhu məxrəcən və kəfəhu və razaqəhu və nəsərəhu. Və necə ki, deyir ki, əgər deyir, Qul Allaha deyir, haqqı ilə təvəkkül etsə və səmalar ilə yer içində olanlar hamısı ona qarşı hilə işlətsə, Allah Taala mütləqdir, onun üçün oradan çıxış yeri edər və ona yetərli olar, onu ruzlandırar, ona yardım edər. Yəni, bu İbn Qeymin sözü bura qədər bitir. Və fi əsər rəvahu Əhməd və necə ki, deyir, İmam Əhməddən Zuhd kitabında rəvayət gəlir. Vahb İbn, İmam Əhməd rəvayət edir Zuhd kitabından. Vahb ibn Münəbbəhdən gələn əsərdə deyir ki, qalə Allah əzzə və cəl fi bəd kutubihi, Allah Taala bəzi kitablarında, yəni bu İsrailiyyətdir, Vahb ibn Münəbbəh İsrailiyyətdən rəvayət edir çox vaxt, yəni orada deyir ki, Allah Taala bəzi kitablarında belə deyir, bi əzzəti innəhu mən iətəsəmə bih fəkədəthu səməvat və mən fihinnə vəl ərdunə və mən bimən fihinnə fiinni əcəlləhu min zəlikə məxrəcə. İzzətmə and olsun ki, mənə sığınan qul, ona deyir, səmalar içində olanlar, yerlər və içində olanlar hamısı deyir, hilə işlətsələr belə, fə inni əcəlləhu min zəlikə məxrəcən, mən onun üçün mütləq onlardan, onların içindən onun üçün bir yol ayıraram, bir çıxış yeri edərəm, və mən ləm yətəsin bi, və kim ki mənə deyir, ümid etməz, mənə sığınmaz, mənə yəni, təvəkkül etməz, fə inni əqtav yədeyhi min əsbəb istəmə, mən onu deyir, yəni ki, ümidlərini göydən qıraram və altından da deyir, uçurum edərəm, ayaqlarının altından yəni yeri uçurdaram, fə əcəlhu fil həva, onu deyir, havada saxlayaram, sümə əkiluhu ilə nəfsihi, sonra onu öz nəfsinə tapşıraram. Kəfə bi li əbdi məələn, qulum üçün deyir, mən yetərliyəm, yəni dönüş olaraq, izə kənə əbdi fi taəti, əgər qul deyir, mənim itayətimdə durursa, yerini yetirsə itayətimi, ətihi qablə ən yəsələni, o istəməmişdən qabaq deyir, onun üçün verərəm və o deyir, dua etməmişdən deyir, onun deyir, duasını qəbul edərəm. Fənə əlimu bi həcətihi əlləti
yaffaku bihi minhu. Ve mendir, yani onun ihtiyacındandır, ihtiyacını onun, yani ondandır daha yaxşı bilirəm. Ve fil ayə delil alə fədli təvəkkül, yani o ihtiyacı Allah Teala qabaqcadan ondan da yaxşı bilir deyə, yani Allah Teala o əlini açmamış onun yani ihtiyacını ödüyür. Əgər itayətində durursa Allahın. Ve fil ayə delil alə fədli təvəkkül və ənnə azmül əsbəb fi cəlbil mənafi və dəfil mədar. Ve ayədə deyir, yani təvəkkülün fəziləti keçir. Ve onun yani en büyük sebeplerden, en azametli sebeplerden deyir, təvəkkülün özü mənfəəti cəlb edib, zərəri dəf etməkdə. لَأَنَّ اللّٰهَ تَعَلَى عَلَّقَ الْجُمْلَةَ الْأَخِيرَ عَلَى الْعُولَ تَعْلِقَ الْجَزَى عَلَى الشَّرْتِ. Çünki Allah Teala axırıncı cümləni birinci cümləyə şərtin, mükafatın şərtə bağladığı kimi bağlayıb, yəni mükafat şərtə necə bağlanırsa elə bağlayıb, yəni şərt nədir? Allah'a təvəkkül edirsə, onun mükafatı nədir? Allahın yetərli olması. فَيَمْتَنِيُ اَنْ يَكُونَ وُجُودُ الشَّرْتِ كَأَدَمِهِ. Və mümkün deyil ondan sonra şərt mövcud olsun, lakin mükafat gəlməsin. لَأَنَّ اللّٰهَ تَعَلَى رَتَّبَ الْحُكْمَ عَلَى الْوَصْفِ الْمُنَاسِبْ لَهُ. Çünki Allah Teala bir hökmü ona uyğun vəsf edir, tərtibləyib. فَعُلِمَ أَنَّهُ تَوَكُّلُهُ هُوَ سَبَبْ كَوْنِ اللّٰهِ حَسْبًا لَهُ. Və bununla bilinir ki, onun bir təvəkkülü özü bir səbəbdir, cəlb edir Allahın ona yetərli olmasını. فَفِيهَ تَنْبِيهٌ عَلَى الْقِيَامِ بِالْأَسْبَبِ مَعَ التَّوَكُّلِ. Həmçinin burada işarə var, yəni səbəbləri yerinə yetirməyə təvəkkül edərək. Çünki yəni təvəkkül özü də nədir? Səbəbdir. لِأَنَّهُ تَعَالَى ذَكَرَ التَّقْوَى ثُمَّ ذَكَرَ التَّوَكُّلَ. Çünki Allah Teala orada zikr edib təqvanı, dalınca zikr edib təvəkkülü. Necə ki Allah Teala buyurur: وَاتَّقُوا اللَّهَ وَعَلَى اللَّهِ فَلْيَتَوَكَّلُوا الْمُؤْمِنُونَ. Allah'tan qorxun, təqvalı olun və Allaha yalnız deyir möminlər təvəkkül edərlər. Fəcəələ təvəkkülə mələt məət təqva əlləzi huva qiyamul əsbəbil məmur bihə. Və deyir, təvəkkülü burada deyir, yəni təqva ilə yanaşı gətirir, hansı ki deyir, təqvanı yerinə yetirmək ən böyük, yəni əmr olunan səbəblərdəndir. Fəttəvəkkül bidunə qiyam bil əsbəb əl məmur bihə aczun məhdun. Və deyir, səbəbləri yerinə yetirmədən təvəkkül etmək sırfdir acizlikdir deyir. O inkana məşrubu bin nəv minə təvəkkül baxmayaraq, yəni hansısa bir növdir təvəkkülə deyir. Təvəkkül ona yəni olsa belə. Fələ yənbəğ ilə əbd ən yəcəli təvəkkül acizən və lə acizi təvəkkülən. Və deyir, qula yaraşmaz deyir, öz deyir təvəkkülünü deyir acizlik etsin və acizliyini deyir təvəkkülə çevirsin. Necə ki, bu keçmişdir bundan qabaq. Bəliyəc əl təvəkküləhu min cümlətil əsbəb. Əksinə deyir, təvəkkülünü deyir, səbəblər cümləsindən etməlidir. Yəni, əslində təvəkkül özü də bir səbəbdir. Əlləti lə yetimul məqsud illə bihə kullihə. Hansı ki, deyir, məqsəddir, yəni bunlarla tamamlanır. Bütün bu şeylərin mənasını, yəni İbn Qeym rahiməhullah zikr edir. Bədail Fəvaid kitabında, inşallah, zənnindən. Sonra müəllif növbəti dəlil gətirir təvəkkülə. İbn Abbas radiyallahu anhumədən qal: Həsbunəllahu və ni'məl vəkil. Bizə Allah yetərlidir və o nə gözəl himayədardır. Qaləhə İbrahim sallallahu aleyhi ve sellem hinə ulqiyə finnər və qaləhə Muhammed sallallahu aleyhi ve sellem hinə qalu ləhu innən nəsə qəd cəməu ləkum fəxşəvhum fəzədəhum imanən وقالوا حسبنا الله ونعم الوكيل رواه البخاري. Bu əsəri İbn Abbasdan Buxari rivayet edir və deyir ki, Həsbunallah ni'mə el-vəkil duasını deyir. İbrahim əleyhissalam oda atılanda deyib və Muhammed sallallahu əleyhi və səlləm nə vaxt ki insanlar onlara qarşı nə vaxt ki insanlar dedi ki, cemaat sizə qarşı toplaşıb onlardan qorxun. İmanları artdı və Allaha deyir dedi ki, Allah bizə yetərlidir, nə gözəl himayədardır. Yəni, həmin vaxtı deyib Peyğəmbər s.ə.v. Qovluhu həsbunallah, ey kəfinə, həsbunallah dedik ki, yəni yetərli olmasıdır, ödəməsidir. Fələ nətəvəkkül illə aleyhi, yalnız ona təvəkkül edirik, yəni Allah bizə yetərlidir. Necə ki, Allah təala digər ayədə buyurur, əleyhissallah bi kəfin əbdəhu, məgər Allah deyir, öz quluna yetərli deyilmi? Və ni'məl vəkil, ey ni'məl məvkulu iləyhi. Ni'məl vəkil də deyəndə vəkil, yəni tapşırılan mənasındadır. Vəkil, yəni işləri ona tapşırılan kəs. Necə ki Allah təala deyir, İqtəsimu billahi huva məvləkum, fə ni'məl məvlə və ni'məl nəsir. Necə ki Allah təala digər ayədə deyir, Allaha deyir, sığının,
ona bağlanın, sarılın. Çünkü ne güzeldir. Huve mevlakum, o sizin himayedarınızdır. Fe ni'mel mevle, ne güzel himayedar ve ne güzel yardımcıdır o. Sonra deyir ki, bu məxsus, ni'me feili burada məxsusdur. Yani onun xüsusi olması, yani huvanın təqdirdə olmasıdır. Həmin huva məxsufdur. Yani nədir məxsus olması, xüsusiləşməsi? Ni'me huve el mevle. Aydındır. Bu qramatik faydadır. Yani onu xüsusiləşdirmək, xüsusiləşdirmək orada yalnız. Yalnızlıq mənasına görə. Qal İbn Qeym rahimehullah və has men təvəkkəl əleyhi və kəf men ləcə iləyhi. İbn Qeym rahimehullah burada deyir ki, o deyir yetərlidir kim ki ona təvəkkül edir və ödəyir ona sığınanı. Yəni bütün problemini. Və huve ləzi yu'minu xəvfəl xaif, həmçinin deyir, yəni yalnız odur qorxanın qorxusunu əminlik edən və yirul müstəcirə və həmçinin deyir, yəni himayəsinə alır, himayə istəyəni. فَمَنْ تَوَلَّاهُ وَاسْتَنْصَرَ بِهِ وَتَوَكَّلَ عَلَيْهِ ve kimdir onu öz kim ona yönelip ondan yardım dileyip ona tevekkül ederse وَنْقَتَ بِكُلِّيَتِهِ اِلَيْهِ bitöylüknendir ona taraf sarılarsa وَتَوَلَّاهُ ve onu yardımcı dost tutarsa تَوَلَّاهُ daha doğrusu yani onu ona yardım eder onu koruyar Hərəsə və sənəhu, bunlar hamısı qorumaq mənasındadır. Və mən xafəhu və təqahu və kimdir ondandır qorxarsa, ona qarşı təqvalı olarsa, əmmənəhu mimmə yəxafu və yəhzər. Və onu deyir, əminli edər qorxduğu şeylərdən, həzər etdiyi şeylərdən. Və yəcrib iləyhi mə yəhtəc iləyhi minəl mənəfi və bütün onun yəni ehtiyaclarını onun üçün ödəyər. Və sonra deyir ki, qaləhə İbrahim aleyhissalatü vesselam hinə ulgefinlər, yəni bu sözü, həsbunallahu ni'mel vakil sözünü dedi ki, İbrahim aleyhissalam o da atlanda deyib. Necə ki, Allah təala Ənbiya surəsi 68-70-ci ayələrdə buyurur, qalu hərriquhu vansuru əlihətəkum in kuntum fəilin və bütpərəslər deyəndə ona ki, hərriquhu yandırın onu və öz ilahlarınızı xilas edin. İn kuntum fəilin. Əgər bunu edirsinizsə, bu cür edin. Qulnə yə nəru kuni bərdən və sələmən alə İbrahim. Və biz də dedik, ey od, İbrahim üçün soyuq və salamat ol. Və əradu bihi keydən fəcəlnəhu məxsərin. Biz onlar deyir, onun üçün hilə qurmaq istədilər. Bizsə onların özlərini, yəni, xüsrana düçar olunan etdik. Və qol huva qaləhə li Muhammed sallallahu aleyhi ve sellem, həmçinin deyir, Muhammed sallallahu aleyhi ve sellem bu kəlməni insanlar vəsvəsə verib deyəndə ki, cəmaat sizə qarşı toplanıb, yəni ordu toplayıb, onlardan qorxun. Peyğəmbər sallallahu aleyhi ve sellem o vaxtı yəni, bu kəlməni işlədib. Həsbunallah və ni'məl vəkil. Və zəlikə bədəl mənsarifi Qureyş, bu da nə vaxt ki, nə vaxt baş verib? Qureyş və müttəfiqlər deyir, Uhuddan dönəndə Bələhu ənnə Əbə Sufyan və mən məhu qəd əcməu əl-kərrata aleyhim. Onların qulağına çatır ki, Sufyan və onunla olanlar növbəti hücum hazırlayırlar. Fəxarəcə Nəbi sallallahu aleyhi ve sellem fi səbəin rakibən. Və o zaman deyir, Allah Rəsulü sallallahu aleyhi ve sellem 70 atlı ilə çıxır. Gəlir çıxır Həmral Əsəd deyilən yerə fə əlqəllah rubə fi qalbi Əbi Sufyan və Allah təala deyir Əbu Sufyanın qəlbinə deyir qorxu salır. Fəracə ilə Məkkə bi mən məhu. Öz qoşunu ilə deyir Məkkəyə qayıdır. Və deyir qayıdan zaman Mərrə bi Hirak min Abdülqeys Abdülqeys qəbiləsindən atlılar deyir yanından keçir və deyir ki eynə turidun. Hara gedirsiz? Deyir ki biz Mədinəyə gedirik. Yəni, Əbu Sufyan soruşur, hara gedirsiniz? Deyirlər ki, Mədinəyə gedirik. Deyir ki, fəhəl əntum mübəlliğunə Muhammədən ənni risələ. Onda elə isə deyir, məndən deyir, Muhammədə deyir, məktub çatdırarsınızmı? Deyirlər, bəli. Deyir ki, deyin ki, yəni, mesaj çatdırarsınız. Deyir ki, izə vafeytumuhu fəəxbiruhu, onunla deyir, rastlaşdığınız zaman ona xəbər verin ki, Ənə qad əcmə'nə əsəyrə iləyhi, biz yəni ona qarşı yəni ordu toplamışıq, o ilə əsxəbihi və onun əsxablarına qarşı ki, onların kökünü kəsək, linəstəsilə bəqiyyətəhum, onların kökünü kəsək.
Femer rakbi Resulullah sallallahu aleyhi ve sellem ve huve bi hamra el esad ve deyir həmindir atlılar, yani Abdülqeys qəbiləsindən olan atlılar deyir. Allah Resulü sallallahu aleyhi ve sellem hamra el esad deyilən yerdə durduğu zaman yanından keçirlər və xəbər verirlər ki Əbu Sufyan yani belə dedi. Və Allah Resulü deyir ki Hasbunallahu ve ni'mel vekil. Yani Allah bizə yetərlidir və nə gözəl himayədardır. Və fi hətəyn el qissətəyn fadlu hazil kelimetil azime ve bu iki kıssa hansı ki Kur'an'da keçir İbrahim aleyhisselam ve Muhammed sallallahu aleyhi ve sellem barisinde ne var? Bu kelimenin deyir azametli olması var. Ve enneha kavlul halilin ve bu deyir iki halilin deyir sözüdür. Hasbunallahu ni'mel vekil. Yani çetinliğe düştüğü zaman. Ve hemşinin hadiste gelir. İza vakatun fil emril azim. Yani çetin bir işe düştüğünüz zaman belə deyin. Hasbunallah ve ni'mel vakil. Ve sonda yani müəllifin getirdiği meseleler. Birinci odur ki, inna tevakkule minel ferayet. Tevekkül yani fərzlerden sayılır. Necə ki ötdü. İkincisi, imanın şərtlerindendir tevekkül. Yani imanın olması bağlıdır, yani təvəkkülün olmasına. Üçüncü məsələ Ənfəl surəsindəki keçən ayənin təfsiri, dördüncü məsələ Ənfəl surəsinin axırında keçən ayənin təfsiri, beşinci məsələ Talaq surəsində keçən ayənin təfsiri və altıncı da məsələ bu kəlmənin, yəni Həsbunallah ni'məl vakil kəlməsinin şəninin böyük olması və bunun yəni İbrahim və Muhammed sallallahu aleyhi ve sellem yəni çətinlikdə yəni işlətməsi. Subhanakallahumma hamdika əşhadu an la ilaha illa enta astaghfiruka və etubu ilayk.